Reala baxırsınız, Ukraynadakı son məlumatlarla qarşınızdayıq. Rəsmi Kiyev Rusiyanın Belqrad vilayətində mülki şəxslər üçün humanitar dəhliz açmağa hazırdır. Bildiyiniz kimi bir neçə gündür artıq Rusiyanın azadlığı legionu ilə Rusiya silahlı qüvvələri arasında Belqrad vilayətində çox ciddi toqquşmalar baş verir və həmin orada, həmin ərazidə mülki şəxslər evakuasiya olunur və Ukrayna tərəfi həmin şəxslər üçün onların sağlam qalması üçün humanitar dəhliz açmağa hazır olduğunu bir daha bəyan edibdir. Rusiya prezidenti ofisinin aparatının rəhbərinin müşaviri Mikhail Podolyak kısa açıqlama verib ki, ümumiyyətlə Rusiya daxilində, Rusiya cəmiyyətində bu cür çaxnaşmalar daha geniş vüsət alacaqdır. Çünki Putin hökumətinə qarşı Rusiyanın azadlığı uğrunda vuruşanların, onların azadlığı uğrunda çalışanların sayı artmaqdadır və onların Rusiya ərazisində bu cür çaxnaşmaların, hərbi toqquşmaların coğrafiyasının genişlənəcəyi gözlənilir. Digər bir məqam isə Zaporojye ilə bağlıdır. Ukraynanın hərbi institutlarının verdiyi açıqlamaya görə düzdür. Bununla bağlı hələ ki Ukrayna silahlı qüvvələri rəsmi bir məlumat yaymayıb, ancaq hərbi institutların verdiyi açıqlamaya görə Ukrayna silahlı qüvvələri Zaporojye vilayəti istiqamətində 3 kilometr irəliləməyi bacarıbdır. Uğurlu əks hücumlar həyata keçirirlər. O cümlədən Baxmut şəhərinin bir hissəsinə nəzarəti yenə də Ukrayna silahlı qüvvələri həyata keçirir. Baxmut ətrafında bir neçə strateji nöqtələri Ukrayna silahlı qüvvələri Rusiya hərbçilərindən azad etməyi bacarıb. Bununla da bağlı Ukraynanın hərbi institutları açıqlama verirlər. Ümumiyyətlə Ukrayna silahlı qüvvələrinin məlumatına görə son sutkada Rusiya hərbçilərinin 410 hərbçisi məhv edilib və bununla da müharibə dönəmində həlak olan Rusiya hərbçilərinin sayı artıq 210 min nəfəri ötübdür. Emil Hüseynli, Kiyev, Real TV.